Naxçıvan Neft və Qaz Məhsulları Təminatı müəssisəsinin direktoru işdən azad edilib. Məslənin direktoru Bəhruz Əzimov öz ərizəsi əsasında vəzifəsindən çıxarılıb. Artıq onun yerinə təyin olunan şəxsin adı məlumdur. Belə ki, Cəlal Mehdiyev müəssisənin direktoru təyin olunub. Qeyd edək ki, Bəhruz Əzimov Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sabiq sədri Vasif Talıbovun qodasıdır.